Belarusda Azərbaycanın xaricdə ilk ticarət evi açıldı. Minskdə keçirilən açılış mərasiminə böyük maraq oldu. Simvolik qırmızı lenti İqtisadiyyat Naziri Şahin Mustafayev və Belarusun Xarici İşlər Naziri Vladimir Makey kəsdi. Ticarət evində keçirilən sərgidə nazirlər azərbaycanlı istehsalçıların məhsulları ilə tanış oldular. Sərgidə böyük çeşiddə məhsul nümayiş olunub. Astaraçay Məhdud Məsuliyyətli Cəmiyyətinin stendi böyük marağa səbəb olub. Şirkət 2010-cu ildə yaradılıb. Çay istehsalı üçün istifadə edilən xam mal yalnız Azərbaycanın subtropik bölgəsi olan Astara və Lənkəran rayonlarındakı çay plantasiyalarından tədarük edilir. Fabrik gündə 10 ton yaşıl çay emal etmək gücünə malikdir. Biz Astara çayının Azərbaycan ticarət evində burada Belarusiyada təmsil edirik. Bizə maraqlıdır ki, bizim çaylar Belarusiya bazarında olsun. Bizim çayların Belarusiya bazarında olmağına çox məmnunlardır. Burada həmçinin Azərbaycan şirkətlərinin istehsal etdiyi meyvə şirələri, spirtli içkilər, konservlər, xalçalar və ipək, elektrik malları və digər məhsullar nümayiş olunur. Azərbaycanın ilk kosmetika istehsalçısı olan Qazelli qrupun məhsulları da burada yer alır. 18 ildir fəaliyyət göstərən şirkətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Yelena Eyvazlı bildirir ki, Azərbaycanın Belarusdakı ticarət evində Qazelli qrupun təmsil olunması böyük imkanlar yaradır. Biz dövlətimizin başçısına çox minnətdarlığımızı bildiririk ki, belə bir təşəbbüslə çıxış edir və bu təşəbbüs bugün çox gözəl nəticələr verir. Marağı görürük, insanlar maraqlanır və s. Bildiyimiz kimi, Belarusiyanın kosmetik bazarı çox genişdir. Amma düşünürük, bizim məhsullarımız, söhbət iki brendimizdən gedir, Buta və Aroma Collection brendindən gedir. Bizim məhsullarımız xüsusilə maraqlı olacaq onlar üçün, nəyə görə? Çünki bu məhsulların hazırlamasında məhz ölkəmizdə, vətənimizdə, Azərbaycanda yetişən gözəl meyvələr və bitkilərdən alınan ekstraktlardan istifadə edilir. Ticarət evinin konfrans salında keçirilən tədbirdə Şahin Mustafayev və Vladimir Makey Azərbaycanla Belarus arasında iki tərəfli əlaqələrin inkişaf etdiyini bildirdilər. Qeyd edildi ki, bu ilin 4 ayı ərzində qarşılıqlı ticarət dövriyyəsi 40%-dən çox artıb. Müsbət dinamika qarşılıqlı etibarlıq və tərəfdaşlıq əlaqələrinin nəticəsidir. Azərbaycanın Minskdəki ticarət evi bu münasibətlərin inkişafında növbəti addımdır. Bu addım çox vacibdir, çünki bizim ticarətimiz, bizim münasibətlərimiz daha balanslı olacaq. Təkcə Belarus məhsulları Azərbaycana ixrac edilməyəcək. Eyni zamanda Azərbaycan məhsulları Belarusa gətiriləcək. İkinci isə biz birbaşa əməkdaşlıq kanalı əldə edirik. Belarus bazarında ehtiyac duyulan məhsullar vasitəçisiz birbaşa gətiriləcək. Ticarət evlərinin yaradılması da qeyd olunduğu kimi bu ixracın təşviq istiqamətində atılan ən önəmli addımlardan biridir. Siz qeyd etdiyiniz kimi bu ilk ticarət evidir Azərbaycanın. Bu ondan irəli gəlir ki, Azərbaycan və Belarus əlaqələri çox yüksək səviyyədədir. Həm siyasi əlaqələrimiz, həm iqtisadi əlaqələrimiz çox böyük uğurla inkişaf edir. Azərbaycan məhsullarının Belarusa ixracı Azərbaycan üçün çox bir cəlbedici bir məsələdir. Gələcəkdə Minskdəki Azərbaycan ticarət evinin fəaliyyətinin genişləndirilməsi nəzərdə tutulur. Orxan Məmmədov, İlkin Şəfiyev, Seymur Quliyev, CBC.